kamera arkasında olduğu kimi kamera önünde tez-tez görünen rejissorlardan biri de Fuat Əlişovdur. Və Fuat Əlişovunda eşitdiyimiz qədər yetərincə qız pərəstişkarları da var idi. Amma mən buradan onlara bildirmək istəyirəm ki, Fuat Əlişov evləndi. Özdəki çox gözəl bir xanımla həyatını birləşdirdi. Biz də indi o toyda baş verənləri sizə təqdim edəcəyik. Və mən öz adımdan da Fuat Əlişovu təbrik edirəm və bildirirəm ki, xoşbəxt ol. Mən elə gəlir ki, açılış elədi Fuad. Fuad birinci oldu klipmakerlərimizə. Maşallah! Elə bilməyin ki, tanımış klipmaker Fuad Əlişov nəsə yenilik edib. Yox, o sadəcə olaraq həmkanlarından qabağa düşərək evlənib. Vəssalam. Valla, biraz gəlin oldu bu toy, təşkilat işləri. Mən bilsəydim, özüm evlənərdim, ondan azam dedi. Mən öz yarımı tapsam, onun üçün ayrı həyata qurdum. Əgər sevdinizsə, mütləq evlənməlisiniz. Fuadın elə əsil evlənməli vaxtıdır. Fuad bu addımı atmalı idi öz həmkarlarından fərqli olaraq. İnşallah onun arxasınca da gözləyirik, o biri klipmakerlərimizi ailə həyatı qursun. Subaylə inşallah tək olsun ki, məndən sonra ailə qursunlar. Çox sevindim ki, onun gələcək həyat yoldaşı da aktrisadır. Əgər diqqətlə baxsanız, hətta onlar bir-birinə oxşayırlar. Kimin ailəsi var, ailə saadəti, kimin ailəsi yoxdur, tezliklə öz yarlarını tapsınlar. Nədənsə klipmakerlərimiz evlənmək məsələsində passiv mövqe tutublar. Görünür işdən başları açılmır ki, özlərinə də bir gün ağlasınlar. Bizim də işlərimiz maşallah çoxdur. Bu da evlidir, mən də evliyəm. Onda görünür subaylıqla vidalaşmaqdan qorxurlar. Evlənməkdən qorxan kişilər, siz axı kişisiniz. Nədən qorxursunuz? Mən belə deyərdim, ya, evlənməkdən qorxan ümumiyyətlə kişi görməmişəm, rastlaşmamışam. Ona görə də hesab eləyirəm ki, bizim Azərbaycan milləti belə şeylərdən qorxmur. Mən nəsə klipmakerlərin çoxu subaydır, Kənan da subaydır, sorum kimlər subaydır? Nə bilim, yəqin ki, indiyə kimi öz istədiyini tapmamışdı, o deyir, hər kəsin öz yarı olur. Ki o yarısı gəlir, tapır, yəqin ki, tapdı, öz yarısın, evləndi. Bundan sonra Kənan da, Aqil də, hamısı üçün yol açılar. Atın daşı ətəyimizdən və Fuadın yolu ilə gedə bilərsiniz. Keçəl dərməmiz öz başına yaxsın, mən özüm elə ailə qurum, ondan sonraları deyim siz də. Mənim dalımca evlənə bilərsiniz. Mən buradan durub deyə bilmərəm, filan kəs niyə indiyənə qədər evlənməyib, Emin Mir Abdullayev niyə evlənməyib, ya evlənib, ya boşanıb, ya boşanmıb. Niyə belə pasiv? Mən öz yerimə deyə bilərəm, bir də artıq Fuad yerindən də deyə bilərəm ki, xeyr, pasiv deyilik, evliyik. Həmişə, həm də şəxsi həyata vaxt apan Emin Mir Abdullayev ATV Magazinin mikrofonunu görən kimi fürsət əldən verməli və elə toy mərasimindəcə çəkəcəyi bədii filmə adam axtardı. Gözləyirəm belə bir talantlı 10-12 yaşında bir cavan oğlan mənə lazımdır. Hə, Emin axtarışda olsun, biz də sizə toyda baş verənlərdən danışaq. Очень редко бывают в шоу-бизнесе такие события, так как все заняты, и кто-то очень удивляется, когда женится кто-то, или наоборот, выходит замуж. То есть это настолько грандиозная, приятная новость. Тебриклер! Toyda iştirak edən şov əhlinin subay nümayəndələri də həvəsləndilər. Üçümüzün də toyu məhz bir yerdə olacaq. ATV-yə baxın, ATV-ni izləyin. Когда я встречу, наверное, на своей такой творческой или жизненной пути вторую половину достойного человека, который будет любить, уважать и которого я буду до самой смерти любить, потому что это будет именно так, один раз и навсегда. Evlənmək, mənim qızım evlənməlidir. Mənim qızım artıq bu yaxınlarda, necə deyərlər, yəni ərə vermək vaxtıdır. Ana öz qızından belə danışmaz. Mənim bilmək olmur. Yeri gəlmişkən, onu da deyək ki, Fuadın toyu Aygün üçün başqa mənada da əlamətlər oldu. Bugün mənim saçımın üzgördüsüdür, əziz tamaşaçılar. Necə qarşıladı cəmat sizi? Məni? Ой, дюнэнэр угдэ месаждар гэ, бабу дэгэ телефону маштам ухэджасызы. Ай, Гюн, ты просто супер. Нэ билим, дай, бунна но тарэфи ёхты. Бош ерэ би сэн фанатын дэйли. Мэн, если честно, чок сэвиндым. Чунки мэн, онсыз да саба бэтэнэ тэрк элирэн.
Belki gidip daha dönmeyecektim. Yok hanım çok açıklamalı, hara gidirsin? Gidirim Türkiye saçlarımı uzatmaya. Görüm ay Fuan, toyun mübarek. Görüm ay sevinç, toyun mübarek. Biz şadıq ki bugünkü məclisi biz idarə edirik. Məhz bizə həval edin Fuad. Çox sağ ol Fuad. Təbrik edirəm Fuad, xoşbəxt ol. Qızlı, oğlanlı. Onun həyat yoldaşını bəxti gətirdik, çox sakit bir insandır. Bir var evdə oturursan, ər gedir işləyir, gəlir. Ay arvat, gəlmişəm işdən, yemək gətirsən. Bu nə pilodu, yağ gətir. Belə şeylər olmayacaq. Stati çəkilişdən sonra səsim batır, mən xəstələndirir Fuad. Gəlirəm sənin canıma Fuad deyən. Onun yanağından bir dəvə öpəcəm, bütün onun makyajını pozacam. Bəylik makyajını. İstərdim ki sizin həyatınız, yəni qoşaq həyatınız, özünüz kimi gözəl olsun, kliplərin kimi gözəl olsun. Fuad Əlişovdan iş görmək istəyirdi ki, bir klip vardı, onun barəsi danışmaq istəyirdi ki, Fuad dedi ki, bəs bizim toydu, bizə çox sevindi gəldi. Xoşbəxtlik arzuluram. Любви вам добра, любви самой-самой искренней, вечной, верной и мирной.